Qabaqdan açılıb bağlanan böyük bədən topiklər gəldi, xanımlar. 40 kilodan 120 kiloya qədər xanımlar üçün keçərlidir. Böyük bədəndir, dəmirsiz modeldir. İçəri hissədən qupqaları çıxır. Qoltuğun altını qəşəng tutur sizin üçün. Kürək tutur. Həm də ki pambıq materialındadır, yüksək keyfiyyətlidir. Rəngləri yasəməndir, qaradır. Daha sonra boz rəngidir. Bir də baxın, belə gül qurusu rəngi var. Videonun sona qədər izləyin. Qiymət, keyfiyyət, çatdırılan hər biri barədə məlumat veriləcək. Bax, qabaqdan rahat özünüz üçün bağlayırsınız, açırsınız. O qədər rahatdır, xanımlar. Dəmirsiz modeldir. İçəri hissədən qupqaları çıxır. İstəsəz qupqalarını çıxarda bilərsiniz. Pambıq materialında da çox rahat modeldir. Bax, görürsüz, kürəyi tutur, qoltuq altını tutur sizin üçün. Bundan sonra heç kimdən işiniz keçməyəcək. Qabaqdan özünüz rahat bağlayıb özünüz də açacaqsınız. Sayları kifayət qədər də olsa, hal-hazırda endirimə düşür. Endirimlərdən yararlanmağa tələsin. Baxın, belə yüksək keyfiyyət. Amma bir də görürsüz, endirim kampaniyası bitməmiş. Məhsul özü bitir. Ona görə nə qədər ki məhsul özü də var, qiymət də endirimdədir. Endirimlərdən yararlanmağa tələsin. Böyük bədəndir. Yenə deyirəm sizə, 40 kilodan 120 kiloya qədər xanımlar üçün keçərlidir. Razmerləndir, dəmirsizdir. Bağlar da möhkəm və etibarlı. Bax, belə çox rahat modeldir, endirimdədir. Bəs soruşsaz, necə sifariş edək? Elə bu videonun altındakı WhatsApp nömrəmizə yazıb sifariş edə bilərsiniz. Metrolara da, ünvana da, rayonlara da çatdırılmamız var. Mağaza yoxdur. Yalnız onlayn satışdır. Hansı məhsulu istəyirdisə, ya şəklini, ya videosunu çəkirsiniz. Bu videonun altındakı WhatsApp nömrəmizə yazıb sifariş edə bilərsiniz. Baxın, bütün məlumatları sizə verdim. Qupqası içərisindən bax çox rahat şəkildə çıxır. İstəsəz qupqasını çıxarda da bilərsiniz, qala da bilər belə. Bunu crop da deyirlər, topik də deyirlər, amma çox rahatdır. 100% pambıqdır. Əsas odur ki, sizə rahat olacaq. Bax belə. Görürsüz, daha bundan sonra özünüz bağlayıb özünüz açacaqsınız. Çox rahat modeldir, endirimdədir. Bütün məlumatları sizə verdim. Rəngləri də yenə deyirəm. Gül qurusudur, bozdur, bir də qara rəngi var, bir də yasəmən rəngi var. Endirimdədir, endirimlərdən yararlanmağa tələsin. Və soruşsaz ki, bu və bunun kimi digər paylaşımları necə görək, videonu sola sürüşdürün. Baxın belə. Hal-hazırda da super endirimdədir. Endirimlərdən yararlanmağa tələsin.